Paytaxtın Xəzər rayonu Şivəlan qəsəbəsində əvvəllər dəfələrlə məhkum olunmuş, hazırda axtarışda olan 1986-cı il təvəllüdlü Allahverdiyev Rövşən Oktayoğlu polis əməkdaşları tərəfindən iyunun 24-də saxlanılarkən silahlı müqavimət göstərib. Bu barədə Daxili İşlər Nazirliyinin və Baş Prokurorluğun yaydığı birgə məlumatda bildirilib. Məlumata görə o, polis əməkdaşlarına mane olmaq məqsədi ilə ailə üzvlərini önə verərək yayınmağa və cavab tədbirlərinin qarşısını almağa cəhd edib. Yaranmış vəziyyətdən istifadə edərək Lancaster markalı ov silahından atəş açaraq 3 polis əməkdaşını və 1 mülki vətəndaşı qətlə yetirib. Davam etdirilən tədbirlərlə Allahverdiyev polis əməkdaşları tərəfindən zərərsizləşdirilib. Faktla bağlı cinayət işi başlanılıb. İstintaq hərəkətləri davam etdirilir.